Prezident İlham Əliyev Tokyo 2020 Yay Paralimpiya oyunlarında qızıl medallar qazanan idmançılarımızı təbrik edib. Prezident bununla bağlı Twitter hesabında paylaşım edib. Milli Paralimpiya komandalarımızın üzvləri Şahanə Hacıyeva, Vüqar Şirinli və Raman Salehi Tokyo 2020 Yay Paralimpiya oyunlarında ölkəmizə qələbə sevincini yaşatdıqlarına görə ürəkdən təbrik edir. Onlara və komandamızın digər üzvlərinə bundan sonra da yalnız uğurlar arzuluyuram deyə paylaşımda qeyd olunur.